Salam, hər vaxtınız xeyirli olsun. Bugün sizə Xırdalanda 8 nömrəli məktəbin yaxınlığında belə bir 3 otaqlı, tam təmirli həyət evi çəkib təqdim eləməyə gəlmişik. Hal-hazırda evimizin həyətindəyik, bura evimizin həyətidir. Belə bir maşın girən həyəti var. Evimiz 3 otaqlıdır, tam təmir olunub, qazı suyu işığı çəkilib, kupçası var. Yaşayışa tam hazır vəziyyətdədir. Evimiz kürsülü evdir, yerdən arası 4-5 taş hündürdür, inşa olunub. Buraya bizim dəhlizidir. Dəhlizdən solda yerləşir mətbəximiz. Belə bir mətbəxi var. Burada solda yerləşir sanitar qovşağı. Buraya bizim otaqlarından biridir. Bütün otaqlarda kombi xətti çəkilib. Evimiz təmirdən yeni çıxıb, təmirdən sonra yaşayış olmayıb. Çox səliqəli kupçası da var, münasib qiymətə satılır. Buraya evimizin ikinci otağıdır. Yerləşdiyi yer, bir daha təkrar edirəm, yerləşdiyi yer Xırdalanda 8 nömrəli məktəbin yaxınlığında yerləşir. Tam təmirli, kupçalıdır. Qiymət 53 min manatdır. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışdəyiniz varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın, gələk, çəkliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.